Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırıq və tövsiyələrinə müvafiq olaraq Mərkəzi İcra Hakimiyyəti orqanlarının rəhbərləri bölgələrdə vətəndaşların qəbulunu davam etdirir. Onların müraciətlərinin, ərizə və şikayətlərinin qanuna uyğun operativ həlli üçün konkret tədbirlər görürlər. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının sədri Məlikə Abbaszadə Beyləqan şəhərindəki Heydər Əliyev mərkəzində Beyləqan, Füzuli, Zərdab və İmişli rayonlarından olan vətəndaşları qəbul edib. Qəbula gələnlər əsasən diplomun alınması, rezidenturaya qəbul və digər məsələlər barədə müraciət edib. Təhsilin inkişafı ilə bağlı təkliflər irəli sürüblər. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının sədri Məlikə Abbaszadə hər bir vətəndaşı diqqətlə dinləyib. Bəzi müraciətlər yerindəcə öz həllini tapıb, bir qismi barədə vətəndaşlara ətraflı izahat və məsləhətlər verilib. Komitənin səlahiyyətlərinə aid olmayan məsələlərlə bağlı müraciətlər isə aidiyyəti qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.